Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyi öz rəsmi Facebook səhifəsində xəbər verir ki, Cümə günü noyabrın 13-də saat 11:00-da Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyi işlənmiş avtomobillərin satışı məqsədi ilə auksiyon keçirir. Auksiyon Məmməd Şərif Həmidov küçəsi 51 ünvanında keçiriləcək. Avtomobillərə baxış həmin gün saat 9:00-dan 11:00-a qədər mümkündür. Alıcı mütləq şəxsiyyətini təsdiq edən şəkilli sənədi təqdim etməlidir. Alınan malların dəyəri dərhal ödənilməlidir.